Hörmətli adamlar və rayonumuzun qonaqları, Avon Parfümeriyası artıq yeni ünvanda. Mərkəzi xəstəxana yolu üzərində Notarius binasının yanında yerləşən Avon Parfümeriyası yeni mağazası ilə sizləri alış-verişə dəvət edir. Mağazamızda saç və üz maşınkaları, ətriyyat və kosmetika, uşaq aləmi, gümüş və bijuteriyalar, suvenir, qol saatları, qəlyan vasitələri və min bir xırdavas sərgilənir. Bizdən alın, razı qalın. Thank you.